Sumqayıt şəhərində dezinfeksiya işləri gündəlik olaraq qrafika uyğun təşkil edilir. Şəhərin bütün idarə müəssisə və təşkilatları, küçə və prospektləri, binaların ətrafı və daxili xüsusi məhlullarla təmizlənir. Bu işlər Gigiyena və Epidemiologiya Mərkəzinin əməkdaşları tərəfindən həyata keçirilir. Mərkəzin əməkdaşları tərəfindən 21 nömrəli bağça dezinfeksiya edilib. Həyət yanı sahə, dəhliz, otaqlar, zal xüsusi məhlullarla dərmanlanıb. Bildirək ki, Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın qərarına uyğun olaraq 1 oktyabr 2020-ci il tarixindən Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu üzrə, 15 sentyabr 2020-ci il tarixindən isə yerdə qalan rayon və şəhərlərdə fəaliyyət göstərən dövlət və özəl uşaq bağçalarının fəaliyyətinə icazə verilib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah qərar verib. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda bağçaların bir qədər gec, 1 oktyabr 2020-ci tarixindən açılmasının səbəbi əhalinin sayı və sıxlığının daha yüksək olmasıdır. Bu həm də bağçalarda müvafiq hazırlıq işlərinin görülməsi, dezinfeksiya işlərinin aparılması üçün daha uzun müddətin tələb olunması ilə əlaqəlidir. Bağçada balacaların sağlamlığının qorunması üçün bütün zəruri tədbirlər görülüb və görülməkdədir.